Salam əziz şagirdlər, bugün Azərbaycan tarixindən növbəti dərsimizi keçəcəyik. Dərsimizin adı isə Azərbaycanın feodal dövlətləridir. Dərsə keçməmişdən qabaq onu da qeyd edim ki, qəbulda sizə mütləq bir ya da iki sual bu mövzuda düşəcək. Ona görə də diqqətlə dərsə qulaq asın. Başlayaq dərsimizə. 9-cu əsrin ortalarında Ərəb xilafəti tabe etdiyi ölkələrdə baş verən azadlıq mübarizəsi nəticəsində zəifləməyə başladı. Xüsusən də Babəkin başçılıq etdiyi Xürrəmlər hərəkatı Ərəb xilafətini zəiflətdi və əyalət hakimlərinin mövqeyi gücləndi. Artıq onlar mərkəzi hakimiyyətə tabe olmaq istəməyərək müstəqil siyasət yeritməyə başladılar. Belə bir şəraitdə Azərbaycanda da siyasi uğranış başlandı və Azərbaycan ərazisində Şirvanşahlar, Sacilər, Salarilər, Rəvadilər, Şəddadilər, Tiflis müsəlman əmirliyi, Dərbənd əmirliyi və Şəki hakimliyi kimi müstəqil və yarım müstəqil feodal dövlətləri yarandı. Bu 8 dənə müstəqil və yarım müstəqil feodal dövlətlərin hamısını bizə keçəcəyik. İlk başlayaq Şirvanşahlar dövlətindən. Şirvanşahlar dövlətindən. Şirvanşahlar dövləti uşaqlar 861-ci ildə yaranmış, 1538-ci ilə qədər davam etmişdir. Azərbaycanın şimal-şərqində yaranmış Şirvanşahlar dövlətini Ərəb mənşəli Məzdədilər sülaləsi idarə edirdi. Ümumiyyətlə Şirvanşahlar dövləti yarandığından dağıldığına qədər 3 sülalə idarə edir. Məzdədilər, Kəsranilər, Dərbəndilər. Biz bugün Məzdədilər sülaləsinə keçəcəyik. Birinci sülalə Məzdədilər, ikinci Kəsranilər və üçüncü Dərbəndilər sülaləsi. Şirvanşahlar dövlətini idarə edən sülalələr. Məzdədilər, Kəsranilər və Dərbəndilər. Məzdədilər sülaləsi 861-dən 1027-yə qədər, Kəsranilər 1027-ci ildən 1382-ci ilə qədər, Dərbəndilər isə 1382-ci ildən 1538-ci ilə qədər Şirvanşahlar dövlətini idarə etmişdir. Bayaq qeyd etdiyimiz kimi Azərbaycanın şimal-şərqində yaranmış Şirvanşahlar dövlətini Ərəb mənşəli Məzdədilər sülaləsi idarə edirdi. Bu sülalənin ən görkəmli nümayəndəsi isə Yezid ibn Məzyəd idi. Yezid ibn Məzyəd 8-ci əsrin sonunda Arranda mərkəzi Bərdə olan iki yarım müstəqil feodal dövlət olan əmirlik yaratdı. Yəni Bərdə əmirliyini. 8-ci əsrin sonunda Yezid ibn Məzyəd Arranda mərkəzi Bərdə olan iki yarım müstəqil feodal dövlətimiz olan Bərdə əmirliyini yaratdı. Bərdə əmirliyini yaratdı. Yezid ibn Məzyədin üç oğlu var idi. Əsəd, Xalid və Məhəmməd. 859-cu ildə Yezid ibn Məzyədin oğlu Məhəmməd 859-cu ildə Yezid ibn Məzyədin oğlu Məhəmməd Bərdə əmirliyinin iqamətgahını Bərdədən Gəncəyə köçürdü. Bərdədən Gəncəyə köçürdü. Yəni əmirliyin iqamətgahını Bərdədən Gəncəyə köçürdü. Sonra 861-ci ildə xəlifə mütəvəkkilin ölümü ilə əlaqədar xilafətin mərkəzində baş verən ixtişaşlardan istifadə edən Heysam ibn Xalid Şirvanın xilafətlə bütün əlaqəsini kəsərək Şirvanşah dövlətinin əsasını qoydu və ilk dəfə olaraq Şirvanşah titulunu da qəbul etdi. Heysam ibn Xalid 861-ci ildə xilafətin mərkəzində xəlifə mütəvəkkilin ölümü ilə əlaqədar xilafətin mərkəzində baş vermiş ixtişaşlardan istifadə edərək nə etdi? Şirvanı müstəqil elan edərək Şirvanın xilafətin əlaqəsini kəsdi və Şirvanşah titulunu qəbul etdi. Şirvanşahlar dövləti Azərbaycanın ən uzun ömürlü feodal dövlətidir və Şirvanşahlar dövlətinin ilk paytaxtı da Şirvan şəhəri olmuşdur. Şirvan şəhəri. Dövlətin əsasında kim qoydu? Heysam ibn Xalid. Heysam ibn Xalid. Heysam ibn Xalid bir il hakimiyyətdə olmuşdur. 861-862-ci illərdə hakimiyyətdə olmuşdur. Heysam ibn Xalid. Dövlətin paytaxtı Şirvan şəhəri 861-ci ildə xəlifə mütəvəkkilin ölümü ilə əlaqədar xilafətin mərkəzində baş vermiş ixtişaşlardan istifadə edərək dövlətin əsasını qoydu, Şirvanşah titulunu qəbul etdi. Sonra Heysam ibn Xalidin ölümündən sonra onun varislərinin dövründə dövlət daha da qüvvətləndi. 917-ci ildə hakimiyyətə Şirvanşah Əbu Tahir gəldi. Əbu Tahir. Əbu Tahirin hakimiyyət illəri 917-948-ci illərdir. Şirvanşah Əbu Tahir 918-ci ildə Şamaxını bərpa etdirərək dövlətin paytaxtını Şirvandan Şamaxıya köçürdü. Paytaxtı Şirvandan Şamaxıya köçürdü. Şirvanşah Əbu Tahir 918-ci ildə Şamaxını bərpa edərək paytaxtı Şirvan şəhərinə Şamaxıya köçürdü. Artıq Şirvanşahlar dövlətinin iki paytaxtını qeyd edir. Şirvan, Şamaxı, birində keçəcək Bakı şəhəri. Zəlzələ ilə əlaqədar Bakıya köçürülmüşdür. Deməli, 918-ci ildə paytaxt köçürüldü Şamaxı şəhərinə. Şirvanşah Əbu Tahirin oğlu və varislərin dövründə də dövlətin ərazisi xeyli genişlənmişdi. 10-cu əsrin 80-cı illərində Şirvanşahlar dövlətinin ərazisinə bir sıra ərazilər birləşdirilmişdi. Şirvanşahlar dövlətinə bir sıra ərazilər birləşdirilmişdi. Bu ərazilər hansılardır? Bir qeyd edək. Qəbələ,
Bərdə, Şabran, sonra Tabasaran, Şəki, yəni Şəki hakimlik, Sənariyə və bir də Dərbənd əmirliyi. 988-ci ildə Dərbənd əmirliyi birləşdirilmişdir. Deməli, 10-cu əsrin 80-cı illərində Şirvanşah dövlətinin ərazisini birləşdirən ərazilər Qəbələ, Bərdə, Şabran, Tabasaran, Şəki, Sənariyə və Dərbənd əmirliyi. Bunlar hamısı 10-cu əsrin 80-cı illərində Şirvanşah dövlətinə birləşdirən ərazilərdir. Ümumiyyətlə, Şirvanşah dövlətinin yaranmasının iki tarixi əhəmiyyəti var idi. Birincisi, qədim dövlətçilik ənənələrimiz yenidən bərpa edildi. İkincisi də ki, Azərbaycana hücum edən digər dövlətlərə, tayfalara qarşı hücum asanlaşdırır. Yəni, müqavimət göstərmək asanlaşdırır. 1. Azərbaycanın qədim dövlətçilik ənənələri bərpa edildi. 2. Azərbaycana hücum edən digər dövlətlərə, tayfalara qarşı mübarizə asanlaşdı. Sonra Slavyanların 910-cu il hücumunu qeyd etməyəcəm. Biz bunu Slavyanları keçəndə ayrıca qeyd edəcəm. Slavyanların 1032-1033-cü il hücumlarını qeyd edəcəm. 1032-1033-cü illərdə Slavyanlar Alan və Sərif tayfaları ilə birlikdə Şirvanşah dövlətinin üzərinə hücum etdi. Onlar Şirvanşah dövlətinin paytaxtı Şamaxını, yəni Yezidiyə şəhərini tutub qarət etdilər və 10 mindən çox adamı öldürdülər. Lakin xalq ayağa qalxaraq həmin bu Slavyan Alan Sərif tayfaları ölkədən qovdular. Geri çəkilən Slavyanlar isə Dərbəndin hakimi Mənsur tərəfindən darmadağın edildi. Dərbəndin hakimi Mənsur Slavyanların qoşunlarını darmadağın etdi. Bir il sonra Slavyanlar yenidən hücum etdilər ki, Dərbənd hakimə qisaslarını alsınlar, lakin yenə də məğlub oldular. Deməli, 1032-33-cü illərdə Slavyanlar Alan və Sərif tayfalarla birlikdə Şirvanşahların üzərinə hücuma keçir. Şirvanşah dövlətinin paytaxtı Şamaxını, yəni Yezidiyə şəhərini tutub dağıdırlar, qarət edirlər və xalq yadellərin zülmünə qarşı ayağa qalxıb onları ölkədən qovur. Geri qayıdarkən isə onları Dərbəndin hakimi Mənsur darmadağın edir. Və bir ildən sonra yenə də hücum edirlər ki, ondan qisasını alsınlar, ala bilmirlər. İndi isə keçək Məzədlərin dövründə Şirvanşahların idarə etmə sisteminə. Məzədlər sülaləsinin dövründə Şirvanşahların idarə etmə sisteminə. 1, 2, 3, 4, 5. Birinci, şah. Şirvanşahlar dövlətinin başında şah dururdu. Şahın hakimiyyəti mütləq idi. Yəni, bütün qanunverici və icraedici hakimiyyət şaha məxsus idi. Şahın hakimiyyəti varislərinə irsən keçirdi. Varis əvvəlcə böyük oğul, əgər şahın oğlu yox idisə, qardaşı varis hesab olunurdu. Varis böyük oğul, oğlu yox idisə, qardaşı, oğul və ya şahın qardaşı varis hesab olunurdu. Deməli, dövlətin başında şah dururdu, şahın hakimiyyəti mütləq idi, şahın hakimiyyəti varislərlə irsən keçirdi, varis əvvəlcə böyük oğul, əgər şahın oğlu yox idisə, hakimiyyətə şahın qardaşı gəlirdi. İkinci, şahzadə. Şahzadələr əsasən əyalətləri idarə edirdi. Üçüncü vəzifə vəzir vəzifəsidir. Vəzir. İnzibati və maliyyə işlərinə baxırdı. Vəzir. Və vəzirin də hakimiyyəti şahlıq kimi bəzən atadan oğula keçirdi. Yəni irsən keçirdi. Vəzirlik də şahlıq kimi irsən keçirdi atadan oğula. Dördüncü vəzifə hacib vəzifəsidir. Hacib sözünün mənası xidmətçi, qapçı deməkdir. Xidmətçi, qapçı. Əsasən saray mərasimlərinin təşkilində əsas rol oynayırdı. Bu haciblər saray mərasimlərinin təşkilində böyük rol oynayırdılar. Və
Beşincisi qoşun. Şirvanşahlar dövlətinin uşaqlar iki növ qoşunu var idi. Birinci qoşun şahın xüsusi qvardiyasından ibarət idi. Şahın xüsusi qvardiyasından ibarət idi. Əsas qoşun növü idi. Şahın xüsusi qvardiyasından ibarət idi, əsas qoşun idi. İkinci qoşun isə əyalətlərin və vilayət hakimlərinin xüsusi qoşun dəstələri idi. Xüsusi qoşun dəstələri. Birinci qoşun şahın xüsusi qvardiyasından ibarət idi. İkinci qoşun isə əyalətlərin, vilayət hakimlərinin xüsusi qoşun dəstələridir. Bu qoşunlarda əsasən süvari qoşunlar üstünü təşkil edirdilər və müharibə vaxtı hər iki qoşun növü bir yerə toplanırdı və qoşuna şahın ya özü ya da ki onun vəliyyəti başçılıq edirdi. Şirvanşahlar dövləti haqqında uşaqlar bu qədər. Keçirik yarım müstəqil feodal dövlətlərimizə, yəni Dərbənd əmirliyi, Şəki hakimliyi və Tiflis müsəlman əmirliyinə. Dərbənd əmirliyi, Şəki hakimliyi, Tiflis müsəlman əmirliyinə. Birinci başlayaq Dərbənd əmirliyinə. Bilirsiniz ki, 643-cü ildə ərəblər Dərbənd şəhərini ələ keçirdilər və Dərbənd şəhərində Babil Əvvab, yəni qapılar qapısı adlandırdılar. Və ərəblər 643-cü ildə Dərbənd şəhərini ələ keçirdikdən sonra Dərbəndi xəlifənin təyin etdiyi ərəb sərkərdələri idarə edirdilər. Və bu ərəb sərkərdələrin buradakı əsas vəzifəsi şimaldan Azərbaycana hücum edən tayfaların, dövlətlərin hücumunun qarşısını almaq idi. 9-cu əsrin ortalarına qədər Dərbəndə xəlifə tərəfindən təyin edilmiş ərəb sərkərdələrin əsas vəzifəsi bu idi. Yəni şimaldan hücum edən tayfaların hücumlarının qarşısını almaq. Lakin 869-cu ildə Dərbənd əmirliyi yazar. Dərbənd əmirliyi 869-1075-ci illərdə mövcud olur. Deməli, 9-cu əsrin ortalarına qədər Dərbəndə təyin edilmiş ərəb sərkərdələri bu vəzifəni yerinə yetirdilər. Lakin 869-cu ildə xilafətdə türklərin qaldırdığı qiyamdan istifadə edən Haşim Əs-Sulami, buna Haşim ibn Suraka da deyirlər. Mörtəzədə yazar, tarixi mənbələrdə Haşim ibn Suraka da deyirlər. 869-cu ildə xilafətdə türklərin qaldırdığı qiyamdan istifadə edən Haşim ibn Suraka, Dərbəndin hakimi Haşim ibn Suraka Dərbəndi müstəqil elan etdi və o Dərbəndin xilafətlə bütün əlaqələri kəsdi. Və onun adı ilə Dərbəndi idarə edənlər Haşimilər sülaləsi adlanmağa başlandı. Deməli, Dərbənd əmirliyi 869-cu ildə Haşim ibn Suraka tərəfindən yarandı. Əvvəlcə Dərbəndin hakimidir, lakin 869-cu ildə xilafətdə türklərin qaldırdığı qiyamdan istifadə edərək Dərbəndi müstəqil elan etdi və Dərbəndin xilafətlə bütün əlaqələrini kəsdi. Və bunun adı ilə dövləti idarə edənlər də Haşimlər sülaləsi adlanmağa başlandı. Haşimlər sülaləsi. 988-ci ildə Dərbənd əmirliyi Şirvanşahlar dövlətindən asılı vəziyyətə düşdü. 988-ci ildə Dərbənd əmirliyi Şirvanşahlardan asılı vəziyyətə düşdü. Lakin asılı vəziyyətə düşsə də öz daxili müstəqilliyini qoruyub saxlayırdı. Lakin 1075-ci ildə Şirvanşah 1-ci Fəribürs Dərbənd əmirliyi tamamilə Şirvanşahlar dövlətini birləşdirdi. Dərbənd əmirliyi haqqında da bu qədər. Ərəblər Dərbəndi Babel Əvvab, yəni qapılar qapısı adlandırdılar. Sonra 643-cü ildə Dərbənd ərəblərin tabeliyinə keçmişdi. 869-cu ildə xilafətin mərkəzində türklərin qaldırdığı qiyamdan istifadə edən Haşim ibn Suraka Dərbəndi müstəqil elan edərək xilafət əlaqəsini kəsdi. Onun adıyla başlanan o sülalə Haşimlər sülaləsi adlanırdı. 988 ildə Şirvanşahlardan asılı vəziyyətə düşsə də öz daxili müstəqil qoruyub saxlayırdı. Lakin 1075-ci ildə tamamilə Şirvanşahlar dövlətinə birləşdirildi. Şirvanşah 1-ci Fəribürs tərəfindən. Dərbənd əmirliyi haqqında da bu qədər. Keçək Tiflis müsəlman əmirliyinə. Tiflis müsəlman əmirliyi. 8-ci əsrin 30-cu illərində yarandı. 8-ci əsrin 30-cu illəri.
1122-ci ildə süquta uğradıldı. Deməli, ərəblər uşaqlar bütün Şərqi Gürcüstanı tutduqdan sonra burada mərkəzdə Tiflis olan bir əmirlik yaratdılar. Ərəblər bütün Şərqi Gürcüstanı özlərinə tabe etdikdən sonra 8-ci əsrin 30-cu illərdə ərəblər bütün Şərqi Gürcüstanı özlərinə tabe etdikdən sonra burada mərkəzdə Tiflis olan bir əmirlik yaratdılar. Ərəblərin hakimiyyəti dövründə bütün Tiflis müsəlman əmirliyi bütün Şərqi Gürcüstanı idarə edirdi. Lakin ərəblərin hakimiyyəti zəiflədikcə əmirliyin ərazisi Tiflis və onun ətrafı ilə məhdudlaşdı. Artıq 9-cu əsrin 60-cı illərində isə 9-cu əsrin 60-cı illərində Tiflis müsəlman əmirliyi 9-cu əsrin 60-cı illərində Tiflis müsəlman əmirliyi tamamilə xilafətin asılılığına çıxdı. 9-cu əsrin 60-cı illərində xilafətin asılılığına çıxdı. Yəni müstəqil oldu. 8-ci əsrin 30-cu illərdə yarananda uşaqlar xilafətin tərkibində idi. Artıq 9-cu əsrin 60-cı illərdə xilafətin asıllığından çıxdı. Xilafətin asıllığından çıxdı 9-cu əsrin 60-cı illərdə. Tiflis müsəlman əmirliyini ardıcıl olaraq 3 dənə sülalə Şüeybilər, Şeybanilər və Cəfərilər. Şüeybilər, Şeybanilər və Cəfərilər sülalələri idarə edir. Deməli, Tiflis müsəlman əmirliyi 8-ci əsrin 30-cu illərdə yarandı. 9-cu əsrin 60-cı illərində isə xilafətdən tamamilə azad oldu və Tiflis müsəlman əmirliyi 3 sülalə idarə edirdi. Şüeybilər, Şeybanilər, Cəfərlər. Hətta Cəfəri hakimləri öz adlarına pul da kəsdirmişdilər. 1121-ci ildə Didqori döyüşü baş verdi. Səlcuqlarla Gürcülərin, Qıpçaqların, Asetinlərin və Qərbi Avropa sərhədçilərinin birləşmiş qüvvələri arasında Didqori döyüşü baş verdi və bu döyüşdə Səlcuqlar məğlub oldu Didqori döyüşündə. Bir il sonra 1122-ci ildə Tiflis müsəlman əmirliyi ləğv edilərək keçdi Gürcüstanın tərkibinə. Tiflis müsəlman əmirliyi haqqında da bu qədər. İndi isə keçək Şəki hakimliyinə. Şəki hakimliyinə. Şəki hakimliyi də 9-cu əsrin 60-cı illərdə yaranmışdır. Şəki hakimliyi Azərbaycanın şimal-qərbində 9-cu əsrin 60-cı illərində yarandı. 1551-ci ildə Səfəvi hökmdarı 1-ci Təhmasib tərəfindən süquta uğradıldı. Deməli, Azərbaycanın şimalı-qərbində yaranmışdı Şəki hakimliyi 9-cu əsrin 60-cı illərdə. Şəki hakimliyi İslamla xristianlıq arasında kəskin qarşıdurma bölgəsinə çevrilmişdi. Çünki Gürcü kilsəsi Şəkidə yaşayan xristian Alban əhalisini özlərinə tabe etmək istəyirlər. Biz Albaniya kilsəsində qeyd etdik ki, Qafqazda ilk Alban kilsəsi, yəni ilk xristian kilsəsi harada yaradılmışdır? Şəkinin Kiş kəndində. Ona görə də Gürcü kilsəsi Şəkidə yaşayan xristian Alban əhalisini özlərinə tabe etməyə çalışırlar. Və Şəki hakimliyi də 9-cu əsrin 60-cı illərdə yarandı. 1551-ci ildə Səfəvi hökmdarı 1-ci Təhmasib tərəfindən süquta uğradıldı. Şəki hakimliyi haqqında geniş keçəcək. Oradakı Oyrət sülaləsindən ətrafı keçəcək. Hələ ki bizə bu qədər lazımdır. İndi isə keçirik Sacilər dövlətinə. Sacilər dövlətinə. Sacilər dövləti 898-941-ci illərdə mövcud olmuşdur. Dövlətin hələ yaranmasına keçməmişdən qabaq sülalə haqqında danışaq. Deməli, Sacilər sülaləsinin banisi Əbusas Divdad idi, uşaqlar. Əbusas Divdad. Sacilər sülaləsinin banisi Əbusas Divdad idi. Sacilər uşaqlar Mərkəzi Asiyanın Əsurşən vilayətində yaşayırdılar. Əsurşən. Sacilər Mərkəzi Asiyanın Əsurşən vilayətində yaşayırdılar və Ərəb xilafəti dövründə həmin bu Sacilər Mərkəzi Asiyanın Əsurşən vilayətindən köçürüldü, gətirildilər, Bizansa sərhəddə yerləşdirildilər. Deməli, sülalənin banisi Əbusas Divdad idi. Sacilər Mərkəzi Asiyanın Əsurşən vilayətində yaşayırdılar və ərəblərin ağalığı dövründə həmin bu Sacilər Əsurşən vilayətindən köçürülüb gətirdilər, Bizansa sərhəddə yerləşdilər. Və bu sülalənin nümayəndəsi olmuş Əbusas Divdad Ərəb ordusunda göstərdiyi xüsusi xidmətlərinə görə, daha sonra Bizansa qarşı, ərəblərin Bizansa qarşı apardığı müharibələrdə göstərdiyi qəhrəmanlığına görə 879-cu ildə Ərəb xəlifəsi, xəlifə mütəfəkkir Cənubi Azərbaycanı iqti olaraq Əbusas Divdada verilmişdi. Cənubi Azərbaycanı
iqta olaraq buna vermişdi. Əbsas Divdada. Deməli, həm ərəb ordusuna göstərdiyi xüsusi xidmətlərinə görə, həm də xilafətin Bizansa qarşı apardığı müharibədə göstərdiyi qəhrəmanlığına görə xəlifə mütəfəkkir Cənubi Azərbaycanı iqta olaraq vermişdi Əbsas Divdada. Əvəzində də sacilər hər il 120.000 dinar xilafətin xəzinəsinə ödəməli idilər. 120.000 dinar. Yəni bu Cənubi Azərbaycanı iqta olaraq verdiyinə görə 120.000 dinar da ödəməli idilər. Deməli, Ət-Təbərinin verdiyi məlumata görə xəlifə mütəfəkkir Əbsas Divdadı Məkkəyə gedən yola nəzarəti təyin etmişdi. Və burada göstərdiyi şücaətinə görə xəlifə mütəfəkkir Əbsas Divdadı 5 də şərəfli geyimlə də tərtib etmişdi. Bundan başqa Əbsas Divdad Mərdəvan şəhərinə baş verib üsyanda yatırmışdı. 865-ci ildə Carca döyüşü. Belə qeyd edək. 865-ci ildə Mesopotamiyada Vasit və Bağdad şəhərlərinin arasında yerləşən Carca şəhərində türklərin qaldırdığı, türk qiyamçıların qaldırdığı üsyanı yatırmışdır və həmin o qiyamçıları həbs etmişdir. Əbsas Divdad. Deməli, Ət-Təbəri öz kitabında nələri qeyd etmişdir? Ət-Təbəri qeyd etmişdir ki, xəlifə mütəfəkkir Əbsas Divdadı Məkkəyə gedən yola nəzarətçi təyin etmişdir. 2. Əbsas Divdad Mərdəvan şəhərində baş vermiş üsyanı yatırmışdır. 3. 865-ci ildə Mesopotamiyada Vasit və Bağdad şəhərlərinin arasında yerləşən Carca şəhərində türk qiyamçı dəstələrin qaldırdığı qiyamı yatırmışdır. Bu üç dənə şeydə Ət-Təbəri demişdir. Və Əbsas Divdadın uşağına 2 oğlu var idi. Məhəmməd ibn Əbsas və Yusif ibn Əbsas. Dövlətin əsasını Əbsas Divdadın böyük oğlu Məhəmməd ibn Əbsas qoymuşdur. Dövlətin əsasını. Məhəmməd ibn Əbsas uşaqlar Gürcülər üzərində dövlətin əsasını qoydu Məhəmməd ibn Əbsas. 898-ci ildə. Dövlətin əsasını Əbsas Divdadın böyük oğlu Məhəmməd ibn Əbsas qoymuşdur. Məhəmməd ibn Əbsas Gürcülərə qarşı uğurlu mübarizə apardı. Gürcülərə qarşı uğurlu mübarizə apardı və 898-900-cü illərdə öz adına da pul kəsdirmişdi. Və Məhəmməd ibn Əbsasın öz adına pul kəsdirməsi ilə yəni dövlətin də yaradılması onun adına bağlı olmuşdur. Deməli, Məhəmməd ibn Əbsas Gürcülərə qarşı uğurlu mübarizə aparmışdı və 898-900-cü illərdə öz adına pul kəsdirmiş. Bununla da dövlətin yaradılması Məhəmməd ibn Əbsasın adı ilə bağlı idi. Məhəmməd ibn Əbsasın ölümündən sonra hakimiyyətə onun qardaşı Yusif ibn Əbsas gəldi. Yusif ibn Əbsas. İndi Yusif ibn Əbsasın dövründə nələr baş verib, onu qeyd edək. Yusif ibn Əbsas. Deməli, Yusif ibn Əbsas birinci hakimiyyətə gələn kimi 912-ci ildən etibarən xilafətin xəzinəsinə göndərilən 120.000 dinardan imtina etdi. 120.000 dinardan imtina etdi. Dinardan. Çünki atasına xəlifə mütəfəkkir Cənubi Azərbaycanı iqta olaraq vermişdi. Əvəzində də sacilər hər il xilafətin xəzinəsinə 120.000 dinar verirdilər. Lakin Yusif ibn Əbsas hakimiyyətə gələn kimi həmin o 120.000 dinardan imtina etdi. Və onun bu hərəkəti xilafətlə sacilər arasında müharibəyə gətirib çıxartdı. 912-ci ildə Yusif ibn Əbsas xəlifənin göndərdiyi 20.000-lik qoşunu darmadağın etdi. Özünün 7.000-lik qoşunla xəlifənin 20.000-lik qoşunu darmadağın etdi. Bundan sonra xəlifə 917-ci ildə ikinci dəfə Yusif ibn Əbsas üzərinə böyük bir qoşun göndərdi. Lakin Yusif ibn Əbsas bu qoşunu da darmadağın etdi. Hətta öz adına da pul kəsdirdi. Yusif ibn Əbsasın öz adına pul kəsdirməsi onun artıq Abbasilərdən asılı olmadığını göstərirdi. Necə qardaşı 898-900-cü illərdə öz adına pul kəsdirmiş, eləcə də Yusif ibn Əbsas da xəlifənin ikinci ordusunu məğlubiyyətə uğratdıqdan sonra bu da öz adına pul kəsdirmişdi. Və bu da sazilərin xilafətdən asılı olmadığını göstərirdi. Və artıq xəlifə başa düşdü ki, Yusif ibn Əbsasla müharibəyə ciddi hazırlaşmaq lazımdır. Ona görə də 919-cu ildə daha böyük bir qoşunla Yusif ibn Əbsasın üzərinə hücuma keçdi və bu döyüşdə Yusif ibn Əbsas məğlub oldu, özü də əsir düşdü. 3 il müddətinə 919-cu ildən 922-ci ilə qədər Yusif ibn Əbsas əsirlik həyatı yaşadı və zindanda saxlanıldı. Lakin bu müddət ərzində xilafətə qarşı müqavimət səngimədi və belə olan təqdirdə xəlifə məcbur oldu Yusif ibn Əbsası zindandan azad etdi və hətta nəyə ki onu zindandan azad etdi? Hətta ona deyir ki, get Sacilər dövlətinin başına və dövlətini idarə elə. Və Yusif ibn Əbsas əsirlikdən
qayıtdıqdan sonra dövlət işlərinə daha ciddi məşğul olmağa başladı. İndi nə etdi? Onları bir-bir qeyd edə. Əvvəlcə gəldi Şirvanşahlar dövlətini, Dərbənd əmirliyini və Tiflis müsəlman əmirliyini özünə tabe etdi. Şirvanşahlar dövlətini, Dərbənd əmirliyi və Tiflis müsəlman əmirliyini özünə tabe etdi. Yusif İbn Əbsas. Sonra, üçüncü, şimaldan Azərbaycana edilən hücumların qarşısını almaq üçün nə etdi? Dərbənd səddini təmir etdirdi. Dərbənd səddini təmir etdirdi. Daha sonra Ani və Dəbil şəhərlərini ələ keçirdi. Sonra 5-ci, Rey şəhərini Samanilərdən aldı. Bax, əsas bunu əzbərləyin. Rey şəhərini Samanilərdən aldı. Sonra 6. Deməli, uşaqlar, Sacilər dövlətinin 2 dənə paytaxtı var idi. Birinci paytaxtı Marağa, ikinci paytaxtı isə Ərdəbil şəhəri idi. Məhəmməd İbn Əbsasın dövründə paytaxt Marağa şəhəridir. Yusif İbn Əbsas isə paytaxtı Marağadan Ərdəbilə köçürdü. Sonra deməli 912-ci ildə xilafətin xəzinəsinə göndərilən 120 dinardan imtina etdi. Öz adına pul da kəsdirdi. Şirvanşahlar dövləti Dərbənd əmirliyi, Tiflis müsəlman əmirliyini özünə tabe etdirdi. Dərbənd səddini təmir etdirdi. Ani və Dəbil şəhərlərini ələ keçirdi. Rey şəhərini Samanilərdən aldı. Sonra paytaxtı Marağadan Ərdəbilə köçürdü və 7. Gürcüləri məğlub edərək Kaxetiyanı ələ keçirdi. Deməli, Yusif İbn Əbsasın dövründə, dövlətin ərazisi şimalda Dərbətdən cənubda Zəncana qədər olan bütün əraziləri əhatə edir və ilk dəfə olaraq bütün Azərbaycan torpaqları vahid dövlət halında ilk dəfə olaraq Sacilər tərəfindən birləşdirilmiş. Yəni şimallı, cənublu ilk dəfə olaraq Azərbaycan torpaqları vahid dövlət halında birləşdirilmişdir. Əvvəllər də Azərbaycan torpaqları vahid dövlət halında birləşdirilmişdir. Sasanilərin dövründə, Əhəmənlərin dövründə. Lakin ilk dəfə olaraq türklər tərəfindən Azərbaycan torpaqları vahid dövlət halında Sacilər dövründə birləşdirilmişdir. Deməli, Sacil hökmdarların dövründə ilk dəfə olaraq Dərbətdən Zəncana qədər olan bütün Azərbaycan torpaqları vahid dövlət halında birləşdirilmişdir. Yusif İbn Əbsasın da ölümündən sonra artıq dövlət zəiflədi. Və bunun da nəticəsində sonuncu Saci hökmdarı Deysəm idi və Deysəmidəki Salari hökmdarı Mərzban İbn Məhəmməd hakimiyyətdən devirir və 941-ci ildə Sacilər dövlətinin varlığına son qoyulur. Keçək Salarilər dövlətinə, 40 illik dövlətimizə. Salarilər. Bu yazdıqlarımı bircə qeyd edirsiniz dəftərinizdə. Salarilər dövləti. 941-ci ildə yarandı, 981-ci ildə dağıldı. Cəmi 40 il mövcud olmuşdur. Deməli, deyilən Gilan hakimi, yəni deyiləmin digər adı Gilandır. Deyilən Gilan hakimi Mərzban İbn Məhəmməd sonuncu Saci hökmdarı Deysəmi taxtdan salaraq paytaxt Ərdəbili tutdu və bununla da Sacilər dövlətinin varlığına son qoydu və Sacilər dövlətinin yerində Salarilər dövlətini yaratdı. Salarilər dövlətinin şu anda bir paytaxtı var idi. Sacilərin 2 paytaxtı var idi. Marağa Ərdəbil. Salarilərin isə bir paytaxtı var idi. O da yalnız Ərdəbil şəhəri idi. Ərdəbil şəhəri. Mərzban İbn Məhəmməd uşaqlar Kəngərli türk soyundan idi. Mərzban İbn Məhəmməd Kəngərli türk soyundan idi. Mərzban İbn Məhəmməd Kəngərli türk soyundan idi. Salar sözünün mənası yurt tutan deməkdir. Yurt tutan. Dövlətin əsasını qoyduğu, qeyd etdiyimiz kimi Mərzban İbn Məhəmməd. Mərzban İbn Məhəmmədin də hakimiyyəti dövrü 941-957-ci illərdir. Deməli, Mərzban İbn Məhəmməd deyilən Gilan hakimi idi və Kəngərli türk soyundan idi. Salar sözünün mənası yurt tutan deməkdir.
Mərzban ibn Məhəmməd hakimiyyətə gələrkən bir sıra işlər gördü. İndi hansı işləri gördü? Onları qeyd edək. Birincisi, Şirvanşahlar dövlətini Sacilər kimi Salarlərlə Şirvanşahlar dövlətini və Şərqi Gürcüstanı özlərinə tabe etdilər. Şirvanşahlar dövlətini və Şərqi Gürcüstanı özlərinə tabe etdilər. Sonra ikinci, Mərzban ibn Məhəmmədin hakimiyyəti dövründə Xəzər dənizində ticarət gəmiləri üzməyə başladı. Xəzər dənizində ticarət gəmiləri üzməyə başladı. Və Sacilərdən sonra Salarilərlə dövründə bütün Azərbaycan torpaqları yenidən vahid dövlət halında birləşdirildi. Sacilərdən sonra Salarilərlə dövründə bütün Azərbaycan torpaqları yenidən vahid dövlət halında birləşdirilmişdi. Sonra Mərzban ibn Məhəmmədin hakimiyyəti dövründə 944-cü ildə Slavyanlar hücum edərək Bərdə faciəsini törətdilər. Bu haqda danışmayacağım. Bunu Slavyanları geniş keçəndə qeyd edəcək. Bərdə faciəsini törətdilər Mərzban ibn Məhəmmədin hakimiyyəti dövründə. Sonra Şirvanşahlar dövlətini Şərqi Gürcüstanı özlərinə tabe etmişdi. Xəzər dənizində ticarət gəmiləri üzmüşdü. Salarilərin hakimiyyəti dövründə Azərbaycanın uşaqlar şimal sərhədləri Dərbətdən, cənub sərhədləri isə Dəzlə və Fərat çaylarının yuxarı axarlarına qədər olan torpaqlarımızı əhatə edirdi. Xəzər dənizində ticarət gəmiləri üzüldü, Bərdə faciəsi törədilmişdi. Salarilər haqqında, Mərzban ibn Məhəmməd haqqında bu qədər. Mərzban ibn Məhəmmədin uşaqlar ölümündən sonra onun oğlanları ilə qardaşı Vəhsudan arasında hakimiyyət uğrunda mübarizə baş verir. Və bu mübarizə nəticəsində Salarilər dövləti bir qədər zəifləyir və 957-ci ildə Mərzban ibn Məhəmmədin ölümündən sonra hakimiyyətə onun qardaşı Vəhsudan gəlir. Vəhsudanın da hakimiyyət illəri 957-962-ci illərdir. Vəhsudan hakimiyyətə gələn kimi yerli feodalları öz tərəfinə çəkərək hakimiyyətini möhkəmləndirir. Lakin 962-ci ildə Vəhsudanın ölümündən sonra hakimiyyətə Mərzban ibn Məhəmmədin oğlu İbrahim gəlir. İbrahim ibn Mərzban 962-ci ildən İbrahim ibn Mərzban gəlir. İbrahim ibn Mərzban 962-ci ildən 981-ci ilə qədər də hakimiyyətdə bu olmuşdur. Cəmi 3 dənə hökmdarları var idi Salarilər dövlətinin. Mərzban ibn Məhəmməd, Vəhsudan və İbrahim ibn Mərzban. İbrahim ibn Mərzban hakimiyyəti dövründə artıq Salarilər dövləti zəiflədi. Nəticədə Şirvanşahlar dövləti Salarlərin tərkibindən çıxdı. Sonra 971-ci ildə Salarilər dövlətinin tərkibində Şərdadilər dövləti yarandı. Dərbət və Gəncə vilayətində Salarilər dövlətinin tərkibindən çıxdı və 981-ci ildə Mərzban ibn Məhəmmədi də Rəvadi hökmdar Əbu Hizə taxtdan salaraq Salarilər dövlətinin varlığına son qoyur. Deməli, Salarilər dövləti haqqında nələr qeyd etdik? Bütün Azərbaycan torpaqları yenidən vahid dövlət halına birləşdirilmişdi. Xəzər dənizində Azərbaycan ticarət gəmiləri üzürdü. Şirvanşahlar dövlətini Şərqi Gürcüstanı özlərinə tabe etmişdilər. Daha sonra Dərbətdən Dəzlə Fərat çaylarının yuxarı axarlarına qədər olan torpaqları əhatə edirdi. Paytaxtı Ərdəbil şəhəri idi. Salar sözünün mənası yurt tutan deməkdir. Mərzban ibn Məhəmməd Kəngərli türk soyunan idi. Deyilən Gilan hakimi idi. Bu qədər. Vəhsudandakı yeni feodalları öz tərəfinə çəkməklə hakimiyyətini möhkəmləndirdi. İbrahimin də dövründə dövlət zəiflədi. Şirvanşahlar dövləti müstəqilliyini qazandı. Dərbət və Gəncə vilayəti əllərindən çıxdı. Hətta Şəddadilərdə dövlətin ərazisində Şərbada dövləti yaranmışdı. Sonra indi keçirik olan Rəvadilər dövlətinə. Rəvadilər dövləti. Rəvadilər dövləti 981-ci ildə yarandı, 1065-ci ilə qədər mövcud olmuşdur Rəvadilər dövləti. Şirvanşahlar dövləti kimi Rəvadilər dövləti ərəb mənşəli dövlətidir. Necə ki, Şirvanşahlar dövlətinin əsasını ərəb mənşəli Məzədilər sülaləsi idarə edirdi. Eləcə də Rəvadilər dövlətinin əsasını Rəvadilər sülaləsi ərəb mənşəli Əzdilər nəslindən idilər. Ərəb mənşəli Əzdilər nəslindən idilər. Əzdilər nəslindən. Ərəb mənşəli Əzdilər nəslindən idilər. Deməli, ərəblərin ağalığı dövründə həmin bu Əzdilər nəsli ərəblərin ağalığı dövründə ərəblər özlərinə
etnik dayaq yaratmaq üçün həmin bu əzilər nəslini köçürüb gətirmişlər Cənubi Azərbaycana və Cənubi Azərbaycanın Təbriz, Əhər, Marağa və bir də Qaradağ vilayətlərində məskunlaşdırmışdılar. Deməli, həmin bu əzilər tayfaları, əzilər nəsli Ərəb xilafəti özünə etnik dayaq yaratmaq üçün Təbriz, Marağa, Əhər və Qaradağ bölgələrində məskunlaşdırmışdı. 981-ci ildə Təbriz, Marağa və Əhər hakimi Əbülhica sonuncu Salari hökmdarı İbrahim ibn Məzbanı taxtdan salaraq yerində, paytaxt Ərdəbili tutaraq yerində Rəvadilər dövlətinin əsasını qoymuşdur. Və Rəvadilər dövlətində ilk paytaxtı Ərdəbil şəhəridir. İlk paytaxtı Ərdəbil şəhəri. Deməli, üst dövlətimizin paytaxtı Ərdəbil oldu. Sacilər, Salarilər və Rəvadilər dövlətinin paytaxtları Ərdəbil şəhəri olmuşdur. Dövlətin əsasını isə Əbülhica qoymuşdur. Əbülhica. Əbülhica Rəvadi. Əbülhicanın da hakimiyyət illəri 981-988-ci illəri əhatə edir. 981-988-ci illər. Bunun hakimiyyət illəridir. Uşaqlar, Rəvadilər dövlətinin ərazisinə Azərbaycanın cənub torpaqları daxilidir. Yəni, Cənubi Azərbaycanı idarə edirdilər. Azərbaycanın cənub torpaqları, yəni Cənubi Azərbaycan. Azərbaycanın cənub torpaqları daxilidir. Şimalda isə Muğan hakimliyi asılı vəziyyətə salınmışdır. Şimalda Muğan hakimliyi asılı vəziyyətə salınmışdır. Deməli, Azərbaycanın cənub torpaqları idarə edirlər və şimalda da Muğan hakimliyi asılı vəziyyətə salınmışdır. Deməli, 1020-ci ildə Rəvadilər dövlətində hakimiyyətə Vəsudan gəlir. Vəsudanı biz Salanilər dövlətindən keçdik. Salanilər dövlətində Vəsudan adında hökmdar var, Rəvadilərdə də. 1020-1059-cu illərdə hakimiyyətdə olmuşdur Rəvadi hökmdarı. 1020-ci ildə hakimiyyətə gəlmişdi Vəsudan. 1028-ci ildə Sultan Mahmud Qəzvini tərəfindən sıxışdırılan 2000 Oğuz ailəsi Rəvadi hökmdarı Vəsudan icazəsi ilə Cənubi Azərbaycandan məskən salmışlar. Neçənci ildə? 1028-ci ildə Sultan Mahmud Qəzvini tərəfindən sıxışdırılan 2000 Oğuz ailəsi Rəvadi hökmdarı Vəsudanın icazəsi ilə Cənubi Azərbaycandan məskunlaşmışlar. Həmin bu tayfaların Azərbaycan ərazisində məskunlaşması Rəvadilər dövlətinin hərbi gücünü daha da artırmışdır və nəticədə Bizans, Erməni və Gürcü feodallarına qarşı mübarizədə Rəvadilərin gücünü daha da artırırdı. Sonra Rəvadilər haqqında dedi ki, birinci paytaxt Ərdəbil şəhəri olmuşdur. Sonra paytaxt Ərdəbildən Təbriz şəhərinə köçürülmüşdür. Ərdəbildən Təbriz şəhərinə köçürülmüşdür. Rəvadilər dövlətinin paytaxtı. Birinci paytaxtı Ərdəbil şəhəri, ikinci paytaxtı Təbriz şəhəridir. 1042-ci ilin oktyabrında 1042-ci ilin oktyabrında Təbriz şəhərində zəlzələ baş verir. Təbrizdən zəlzələ 1042-ci ilin oktyabrında Təbriz şəhərində güclü zəlzələ baş verir və bu zəlzələ nəticəsində 40 min insan ölür və şəhər demək olar ki, uçurub dağılmışdır. Və hakimiyyətdə də kim idi onlar? Vəsudan idi. Və Vəsudandakı gördü ki, şəhərdə qala divarları uçurub dağılıb, ona görə Təbriz şəhərini tərk edərək başqa bir yerdə qala saldı. Və belə şəhərin hələ tikilib təmir edilməsi başa çatmamış ölkəyə Səlcuqlar hücuma keçdilər. Və Rəvadi hökmdarı Vəsudan müharibəyə hazır olmadığına görə 1054-cü ildə Səlcuqlardan asılılığı qəbul etməyə məcbur oldu. 1054-cü ildə Rəvadilər Səlcuqlardan asılı vəziyyətə düşdülər. Səlcuqlardan asılı vəziyyətə düşdülər. Asılı oldular da, asılı vəziyyətə düşdülər. 1054-cü ildə Səlcuqlardan asılı vəziyyətə düşdülər və 1065-ci ildə artıq Rəvadi dövləti Səlcuqlar tərkibində ona müstəqilliyini yavaş-yavaş itirirdi və 1065-ci ildə Səlcuq sultanı Alparslan öz sərkərdəsini göndərərək Rəvadi dövlətinin varlığına son qoydu. Şirvanşah dövlətinə yadıma çıxdı. 1066-cı ildə Şirvanşah 1-ci Fəribürs 1066-cı ildə Şirvanşah 1-ci Fəribürs Səlcuqlardan asılılığı qəbul etmişdi və ildə də 40 min dinar xərac ödəməyə məcbur olmuşdu və Şirvanşahlar Səlcuqlardan asılı vəziyyətə düşdükdən sonra Şirvanşah titulundan məhrum oldular və onları məlik adlandırdılar. Lakin 11-ci əsrin sonunda Səlcuq dövlətinin zəiflənməsi nəticəsində Şirvanşahlar yenidən müstəqilliklərini bərpa etdilər. Bunlar dəftərinizdə qeyd edərsiniz. 1066-cı ildə
Şirvanşahlar Səlcuqlardan asılı vəziyyətə düşmüşdülər. Sonra Rəvadilər haqqında bu qədər. Keçək sonuncu dövlətimiz olan Şəddadilər dövlətinə. Şəddadilər dövlətinə. 1066-cı ildə sonra biz bir neçə hadisə keçəcək. Birini qeyd etdik. 1066-cı ildə Şirvanşahların Səlcuqlardan asılı vəziyyətə düşməsi. İndi qaldı sonuncu Şəddadilər dövləti. Şəddadilər dövləti. Şəddadilər dövləti. Şəddadilər dövləti. 971-ci ildə yaranmış, 1088-ci ilə qədər mövcud olmuşdur. Şəddadilər dövləti. Deməli, Şəddadilər dövləti 10-cu əsr 2-ci əsr, yəni 971-ci ildə yaranmış, 1088-ci ilə qədər mövcud olmuşdur. Şəddadilər dövləti. Deməli, Şəddadilər dövləti, Şəddadilər Dəbil ətrafında yaşayırdılar. Dəbil ətrafında yaşayırdılar. Bunu birinci qeyd edək. Şəddadilər Dəbil ətrafında yaşayırdılar. Bu sülalənin nümayəndəsi olan Məhəmməd İbn Şəddad 951-ci ildə Məhəmməd İbn Şəddad müstəqil Dəbil əmirliyinin əsasını qoydu. Bu sülalənin nümayəndəsi olan Məhəmməd İbn Şəddad 951-ci ildə Dəbil əmirliyinin əsasını qoydu. İndi deyəcəksiniz ki, mən əsasını qoydu. 951-ci ildə axır Azərbaycan vahid dövlətinin tərkibində idi, axı salarilərin tərkibində. Bəs necə olur ki, Məhəmməd İbn Şəddad bu Dəbil əmrinin əsasını qoyur. Onu da qeyd edim ki, Məhəmməd İbn Şəddad salari ordusuna xidmət edirdi və yaranmış fürsətdən istifadə edərək 951-ci ildə Dəbil əmrinin əsasını qoydu. Belə ki, uşaqlar, bu zaman hakimiyyətdə də Salarilər dövlətində hakimiyyətdə Mərzbar İbn Məhəmməd idi. Mərzbar İbn Məhəmməd bu Vehlilər dövləti ilə müharibə aparır və onlara məğlub olur, özü isə əsir düşür. Və Mərzbar İbn Məhəmməd əsir olan vaxtı dövlətdə baş verən bu qarma-qarşılıqdan istifadə edən, salari ordusuna xidmət edən Məhəmməd İbn Şəddad bu qarma-qarşılıqdan istifadə edərək dərhal Dəbili ələ keçirərək orada müstəqil əmirlik yaradır. Lakin Məhəmməd İbn Şəddad burada möhkəmlənə bilmir. 971-ci ildə Məhəmməd İbn Şəddadın oğlu ləşkəri, yəni buna Əli ləşkəri deyirlər. Əli ləşkəri gəlir Gəncəyə, Gəncədəki Mərzbar İbn Məhəmmədin oraya təyin etdiyi naibi qovaraq Gəncədə Şəddadilər dövlətinin əsasını qoyur və Gəncədə Şəddadilər dövlətinin paytaxtına çevrilir. Gəncə şəhəri Şəddadilər dövlətinin paytaxtına çevrilir, dövlətin əsasını Əli ləşkəri qoyur. Atası da Dəbil əmrinin əsasını qoymuşdur, lakin burada möhkəmlənə bilmirlər. Və Əli ləşkərinin hakimiyyəti dövründə bir sıra hadisələr baş vermişdi. Bunları bir-bir qeyd edək. Əli ləşkəri dedi ki, 971-ci ildə dövlətin əsasını qoydu, paytaxtı Gəncə olan dövlətin əsasını qoydu. Sonra qısa müddət ərzində Bərdə və Şəmkiridə ələ keçirdi Əli ləşkəri. Bərdə və Şəmkiri Şəddadilər dövlətinə qatdı. Bərdə və Şəmkiri ələ keçirdi. Deməli, 971-ci ildə Əli ləşkəri Şəddadilər dövlətinin əsasını qoydu. Daha sonra Bərdə və Şəmkiri də Şəddadilər dövlətinə birləşdirdi. Şəddadilər dövlətinin ən qüdrətli hökmdarı isə Fəzil İbn Məhəmməd idi. Şəddadilər dövlətinin ən qüdrətli hökmdarı olmuşdur, uşaqlar. Fəzil İbn Məhəmməd. Şəddadilər dövlətinin ən qüdrətli hökmdarı. Fəzil İbn Məhəmməd. Fəzil İbn Məhəmmədin də hakimiyyəti dövrü 985-1030-cu illəri. 45 il bu adam hakimiyyətdə olmuşdur. 985-1030-cu illərdə hakimiyyəti olmuş. İndi Fəzil İbn Məhəmmədin hakimiyyəti dövründə hansı hadisələr baş verir? Bircə onları qeyd edəcək. Birincisi, Fəzil İbn Məhəmməd Gəncənin ətrafındakı xırda feodal mülklərini ləğv etdi. Gəncənin ətrafındakı xırda feodal mülklərini ləğv etdi. Gəncənin ətrafındakı xırda feodal mülklərini ləğv etdi. Mülklərini ləğv etdi. Sonra, ikinci, ata-baba yurtları olan Dəbili yenidən Şəddadilər dövlətinə birləşdirdi. Dəbili yenidən Şəddadilər dövlətinə birləşdirdi. Şəddadilər dövlətinə birləşdirdi. Üçüncüsü, Gəncədə
öz adına pul kəstirdi. Gəncədə öz adına pul kəstirdi. Dördüncüsü, 1027-ci ildə hərbi və ticarət məqsədi ilə Araz çayının üzərində Xudafərin körpüsünü saldırdı. Fəzl-i Məhəmməd Xudafərin körpüsünü saldırdı. 5-ci, Gürcülərə və Xəzərlərə qarşı uğurlu mübarizə apardı. İndi buranı qeyd edəcək ətraflı. Gürcülərə və Xəzərlərə qarşı uğurlu mübarizə apardı. İndi deyəcəksiniz ki, ay müəllim, dövlət yaranıb 971-ci ildə, ancaq Xəzər xaqanlığı da dağılıb 965-ci ildə. Bəs necə olur ki, bu Xəzərlərə qarşı uğurlu mübarizə aparıb? Bax, burada diqqətli olacaqsınız. Sizə qəbulda çaşdırıcı kimi sual qoyacaqlar ki, Fəzl ibn Məhəmməd Xəzər xaqanlığına qarşı uğurlu mübarizə aparıb, bu variant səhvdir. Çünki artıq Şəddadi dövləti yarananda Xəzər xaqanlığı yox idi. Sadəcə Xəzərlərə qarşı, yəni Xəzər tayfalarına qarşı mübarizə aparıb. Xəzər xaqanlığı olsa cavabınız bilinən ki, o variant səhvdir. Gürcülərə və Xəzərlərə qarşı uğurlu mübarizə aparmışdır. 6-cı, deməli, qeyd etdiyi nələri Gəncənin ətrafındakı xırda feodal mülklərini ləğv etdi, Dəbili yenidən Şəddadi dövlətinə birləşdirdi, Gəncədə öz adına pul kəsdirmişdi, 1027-ci ildə Xudafərin körpüsünün əsasını qoymuşdu, Gürcülərə, Xəzərlərə qarşı uğurlu mübarizə aparmışdı. Sonra Şirvanşahlarla qohumluq, Tiflis Müsəlman Əmirliyi və Rəvvadi dövlətləri ilə dostluq münasibətləri ikisi ilə saxlamışdır. Deməli, Fəzl ibn Məhəmməd Gəncənin ətrafındakı xırda feodal mülkləri ləğv etdi, Dəbili yenidən Şəddadi dövlətinə birləşdirdi, Gəncədə öz adına pul kəsdirdi, 1027-ci ildə Xudafərin körpüsünü saldırdı, Gürcülərə, Xəzərlərə qarşı uğurlu mübarizə aparmışdı, Şirvanşahlar dövləti ilə qohumluq, Tiflis Müsəlman Əmirliyi və Rəvvadi dövləti ilə dostluq münasibətləri saxlamışdı. Sonra 11-ci əsrin uşaqlar 30-cu illərində yeni Oğuz tayfaları Şəddadi dövlətinin ərazisinə gələrək məskunlaşmağa başladılar. Bax, testdə düşsə ki, bu Azərbaycanın 5 feodal dövlətindən hansı da Oğuz tayfaları məskunlaşıblar? İkisində. Rəvvadilərdə və bir də Şəddadilərdə. 1028-ci ildə Sultan Mahmud Qəzənfər tərəfindən sıxışdırılan 2000 Oğuz ailəsi Rəvvadi hökmdarı Vəhsudanın icazəsi ilə Rəvvadi dövlətinin ərazisində məskunlaşmışdı. Eləcə də 11-ci əsrin 30-cu illərində də yeni Oğuz tayfaları Şəddadi dövlətinin ərazisində məskunlaşmışdılar. Biri qaldı uşaqlar. 7-ci biri də var idi. Yadımıza düşəndə uşaqlar deyəcəm. Bunu 7-ci biri də bilən var idi. Yadıma salıb deyəcəm. Fəzl ibn Məhəmmədin dövründə baş verən hadisələrdən biri. Deməli, Şəddadi dövlətinin qüdrətli hökmdarlarından biri də uşaqlar ikinci ləşkəridir. İkinci ləşkərin hakimiyyət illəri 1034-1049-cu illərdir. 15 il hakimiyyətdə olmuş ikinci ləşkəri. İkinci ləşkərinin hakimiyyəti dövründə 1037-ci ildə 1037-1038 İkinci ləşkərin hakimiyyəti dövründə 1037-ci ildə Dəbili tutmağa çalışan Bizans erməni 1038-ci ildə Tiflisi tutmağa çalışan Bizans Gürcü qoşunları darmadağın edildi. İkinci ləşkərin hakimiyyəti dövründə baş vermişdir. 1037-ci ildə Dəbili tutmağa çalışan Bizans erməni 1038-də Tiflisi tutmağa çalışan Bizans Gürcü qoşunları darmadağın edildi. Uşaqlar, Tiflis Gürcüstanın paytaxtıdır. Bunu belə yadınıza saxlayacaqsınız. Dəbil şəhərdə hal-hazırda ermənilərin əlindədir. Ermənistan Respublikasının tabidir və bunu da belə yadda saxlayacaqsınız. Dəbil erməni. Hətta
Qətran Təbrizi öz qəsidələrində ikinci ləşkərini Arraşa adlandırmışdı. Onun Bizans erməni və Gürcü feodallarına qarşı uğurlu müharibələrini iftixarla vəsf etmişdi. Ona görə də Qətran Təbrizi öz qəsidələrində ikinci ləşkərini Arraşa adlandırmışdı. İkinci ləşkərinin ölümündən sonra hakimiyyətə Əbuləsvar Şavur gəlir. Əbuləsvar Şavur. İkinci ləşkərin ölümündən sonra hakimiyyətə gəlir. 1049-cu ildən 1067-ci ilə qədər Əbuləsvar Şavur hakimiyyətdə olur. Əbuləsvar Şavurun da dövründə Şəddadilər dövləti daha da qüvvətlənir və Əbuləsvar Şavur Şirvanşahlar dövləti ilə Şirvanşahlar və Gürcülərlə müharibələr aparır. Şirvanşahlar və Gürcüstanla müharibələr aparır. Əbuləsvar Şavur müharibələr aparır. Sonra Əbuləsvar Şavur 1062-ci ildə Alan tayfalarının hücumlarının qarşısını almaq üçün Gəncən ətrafında xəndək qazdırıb, orada qalalar tikdirir. 1062-ci ildə Alanların yürüşünün qarşısını almaq üçün. Belə yazacaq qısaca. Alanların yürüşünün qarşısını almaq üçün Gəncən ətrafında xəndəklər qazdırır və qala divarları tikdirir. 1063-cü ildə Əbuləsvar Şavurun əmri ilə dəmirçi İbrahim Osmanoğlu Gəncənin qala qapılarını düzəldir. 1063-cü ildə Gəncənin qala qapılarını düzəldir. Kim düzəltdi? İbrahim Osmanoğlu. Gəncənin qala qapılarını düzəldir. Uşaqlar, Şəddadilər dövlətinin hökmdarları əmir titulu daşıyırlar. Əmir, bax bu sizin dəftərinizə qeyd kimi götürün. Şəddadilər dövlətinin hökmdarları əmir titulu daşıyırlar. 1054-cü ildə Sultan 1-ci Toğrul Şəddadilər dövlətinin üzərinə hücum edir və Əbuləsvar Şavur Səlcuqlardan asılılığı qəbul edir. Sonuncu Şəddadi hökmdarı isə 3-cü Fəzil idi. Artıq 3-cü Fəzilin hakimiyyəti dövründə Səlcuqlarla Şəddadilərin arası dəyir və münasibətlər çox kəskinləşir. Və bu zamanda Səlcuq dövlətində hakimiyyətdə 1-ci Məlikşah idi. Və 1-ci Məlikşah öz sərkərdəsi Buğanı Gəncəyə göndərir və Buğa Gəncəyə gələrək 3-cü Fəzili taxtdan salaraq Şəddadilər dövlətinin varlığına son qoyur 1088-ci ildə. Şəddadilər dövləti haqqında da uşaqlar bu qədər. İndi bir daha başdan qeyd edək. Onu da qeyd edim ki, Sacilər və Səlalər dövlətinin uşaqlar oxşar cəhətləri çoxdur. Hər ikisinin paytaxtı Ərdəbil şəhəri olub. Hər ikisi Azərbaycanın cənubunda yaranmışdır. Hər ikisi 11-ci əsrdə, hər ikisi 10-cu əsrdə süquta uğrayıb. Hər ikisi Azərbaycanı vahid dövlət halında birləşdirib. Sonra hər ikisi türk mənşəli dövlətidir. Hər ikisi Şirvanşahlar dövlətini Dərbəndi özlərinə tabe etmişdilər. Yəni bunlar Sacilərlə Səlalərin oxşar cəhətidir. İndi bir daha başdan qeyd edək. Deməli 861-1538-ci illərdə Şirvanşahlar dövləti mövcud olmuşdu. Dövlətin əsasını Heysam ibn Xalid qoymuşdu. 859-cu ildə Yezid ibn Məhəmməd Bərdəmbilin iqamətgahını Gəncəyə köçürür. 918-ci ildə Şirvanşah Əbu Tahir Şamaxını bərpa etdirib. Paytaxtı Şirvandan Şamaxıya köçürür. 10-cu əsrin 80-cı illərində Tabasaran, Şəki, Sanariyə, Qəbələ, Bərdə, Şabran və 988-də Dərbənd əmiri Şirvanşahlar dövlətinə birləşdirilir. Sonra Dərbənd əmirliyi 1075-ci illərdə mövcud olmuşdur. Haşim ibn Suraka tərəfindən yaradılmışdır. Qapılar qapısı Babel-Əbbab deyirdilər ərəblər. Sonra Tiflis müsəlman əmrliyi 7-ci əsrin 30-cu illərdə yarandı. 9-cu əsrin 60-cı illərdə müstəqil oldu. 1122-ci ildə dağıldı. Sonra Şəki hakimi 9-cu əsrin 60-cı illərdə yarandı. 1551-ci ilə qədər mövcud olmuşdur. İslam və xristianlıq arasında kəskin qarşıdurma bölgəsinə çevrilmişdir. Sonra Sacilər dövləti 898-941-ci illərdə mövcud olmuşdur. Məhəmməd ibn Əbsas tərəfindən dövlətin əsası qoyulmuşdur. 898-900-cü illərdə adına pul kəsilmişdir. Yusif ibn Əbsas 912-ci ildə xilafətin xəzinəsinə 120 dinar xəracı göndərməsini dayandırmışdır. Sonuncu Sacı hökmdarı deyilsən, Səlalə dövləti 941-981-ci illərdə mövcud olmuşdur. Paytaxt Ərdəbil şəhəri dövlətin əsasını Mərzvan ibn Məhəmməd qoymuşdur.
941-957 Mərzban ibn Məhəmməd, 957-962 Rəsudan, 962-981 İbrahim ibn Mərzban hakimiyyətdə olmuşdur. Sonra 981-1065-ci ildə Rəvadən dövləti mövzudur, ərəb mənşəlidir, Əzrəl nəslindən idi. Dövlətin əsasını Əbülhizə qoymuşdur, Təbriz marağı əhəri hakim idi. Sonra Rəvadilər dövləti 1028-ci ildə və Sudan 2009 ailəsini öz dövlətindən məskunlaşdırmışdı. 1054-cü ildə Səlcuqların asıl vəziyyətə düşmüş, 1065-ci ildə isə Səlcuqlar tərəfindən süquta uğradılmışdı. 951-ci ildə Dəbil əmrinin əsası qoyulmuşdur Məhəmməd ibn Şəddad tərəfindən. 971-ci ildə oğlu Əli Ləşkəri Şəddadlər dövlətinin əsasını qoydu. Sonra 1037-ci ildə Dəbili tutmağa çalışan Bizans erməni, 1038-də Tiflisi tutmağa çalışan Bizans güclü qoşunlar məğlubiyyətə uğradıldı. 1063-cü ildə İbrahim Osmanoğlu tərəfindən Gəncən qala qapıları düzəldildi. 1054-cü ildə Şəddadilər də Səlcuqlardan asılı vəziyyətə düşdü. 1088-ci ildə 1-ci Məlikşahın, Səlcuq Sultanı 1-ci Məlikşahın sərkərdəsi Buğa tərəfindən süquta uğradılmışdı. Dərsimiz bu qədər. Diqqətlə oxuyursunuz. 2 sualınızdır. Sağ olun.